Salam əziz dostlar, kanalıma ve videoma hoş geldiniz. Bəli, bəli, çoxdan da yağ qarmırdı. Nəhayət ki, yağ qardı. 2024-cü ilin ilk qarı 13 yanvar tarixində nəhayət ki, yerə oturdu. Bundan əvvəl yağmışdı, bilirsiniz də, 2023-də idi deyəsən. Yoxsa elə 2024-ün ilk həftələrində idi, yağmışdı. Amma yerə oturmamışdı, nəhayət ki, yağıb yerə oturdu. Bəli, qarlı hava. Artıq qışı hiss eləyirik ki, yanvar aydı. Yoxsa hər gün gün çıxırdı, hiss eləmək olmurdu ki, qışdı. İndi artıq dəqiqliklə deyə bilərik ki, qış gəlib. Artıq yanvar ayı özünü yanvar ayı kimi göstərir. Düzü çox oturmuyor belə, yağmağa da devam edir. Yəqin ki, axşama kimi biraz da daha çox oturur. Ötən ilki ənənəmə sadiq qalaraq yenə yerdə yaz yazmaq istəyirəm. Nəhayət yazdım. Bəli, o trend söz çoxdan da yağ qarmadı. Gəzə-gəzə gedirəm məhlənin başına. Baxım, qar topu oynayan uşaqları tapacağım. Bəli. Səsləri gəlir. Neynir Susavala? Bəli, kameralara əl sallayın zəhmət olmasa. Neysən Yusuf? Yaxşıyam. Neysən Tunar? Yaxşıyam. Neysən Cavidan? Hə, çoxdan da yaxşı olur. Qar yağır deyə xoşbəxtsiz? Bəli, çox, çox. Necə? Çox xoşbəxtəm, çox. Doğrudan. Həddindən artıq. Həddindən artıq, hə? Mən xoşbəxtəm. Görürsünüz, uşaqlar qartopu oynayır. Necədir? Qar necə gedir? Şaxtabı niyə düzətmirsiniz? Olmadı ki, yox.